Düşərgədə dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlı və Azərbaycana dost münasibət bəsləyən digər xalqların gəncləri iştirak edir. Düşərgənin proqramına uyğun olaraq gənclər qədim Azərbaycan torpağı olan Naxçıvanın tarixi və mədəni abidələrini ziyarət ediblər. Diaspor gəncləri Heydər Əliyev muzeyi, Xan Saray Dövlət Tarix Memarlıq, Möminəxatın və Açıq Səma altında muzey kompleksi ilə tanış olublar. Orada olarkən Polş-Azərbaycanlar Şurası Diaspor Təşkilatı ilə tanış olmuşam. Fəaliyyətimi orada başladıqdan sonra hal-hazırda bir ilə yaxındır ki, oranın icraçı direktoruyam. Polş-Azərbaycanlar Şurası hal-hazırda aktiv Diaspor Təşkilatıdır və bütün Avropada tanınan təşkilatlardan biridir. Açığı, mən Naxçıvan olmalı çox marağımı çəkdi. Çünki gəlib mən burada, ilk dəfədir mən Naxçıvandayım, çox istərdim buranı görmək və belə bir vəsilə ilə gəlmək mənim üçün çox gözəl oldu. 500, bildiyiniz kimi 500 nəfərdən çox insan müraciət etmişdi. Mən də onlardan biri idim. Çox xoşbəxtəm ki, seçildim. Və hal-hazırda buradayım. 2 gündür Naxçıvandayıq. Gəzirik. Hava isti olmağına baxmayaraq, amma çox gözəldir. Həqiqətən tarixi yerləri və ən xüsusi də təyamlarına dadına baxanda mən yaxınlıqda qovurma yedim. Çox yaxşı idi. Təyamlarını sevirik. Bizim burada iştirak etməyimiz həqiqətən bu qədər Azərbaycanlını, digər ölkələrdən tanıdığımız Azərbaycanlıları bizə çox diaspor işlərimizdə bizə çox fayda verəcək. Çünki məsələn, mən artıq Çində yaşayan Azərbaycanlı tanıyıram. Mən Çində bir nəsə lazım olsa və yaxud da bir şey olsa, mən çünki dostluq hal-hazırda ona yığa bilərəm, ondan məlumat ala bilərəm və bunun üçün bu düşərgə çox uğurludur hal-hazırda və çox fayda verəcək. Heç düşünmürdüm ki, yəni gələcəm düşərgəyə. Özüm Finlandiyadan gəlirəm və 12-ci sinifdən indi oxuyuram. O da mənim axırıncı məktəb ilim sayılır. Və mən düşündüm, imtahanlarım var, çoxlu imtahanlarım var, amma düşündüm ki, həyatda belə şeylər lazım da eləmək ki, yəni xatirə qalsın və düşündüm ki, niyə ki qatılmayım? Elə bil özümü evdə sayıram. Yəni çox gözəl və Naxçıvan çox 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 gözəl bir yerdir və mən çox xoşal idim ki Naxçıvana gəldim. Hətta mən birinci dəfəmdir Naxçıvanda. Dilçiyəm, 5 dildə danışıram və 4-cü düşərgədə iştirak edirəm. Naxçıvanda birinci dəfədir oluram. Çox gözəl yerləri ziyarət etdik, abidələrlə tanış olduq. Hal-hazırda Heydər Əliyev adına muzeydəyik. Heydər Əliyev haqqında gözəl məlumatlar topladıq. Heç vaxt bilmirdim, yəni bəzi məlumatları. Novosibirsk şəhərində çox aktiv fəaliyyət göstərirəm. Azərbaycanı həm universitetimdə ilk dəfə Azərbaycanı mən təmsil etmişdim. 75 il bizim universitetimiz Novosibirsk Dövlət Universiteti 75 il ərzində heç vaxt Azərbaycanı təmsil edən olmamışdı. Qubernator tərəfindən mən medallarla təltif olunmuşdum və çalışıram ki, həm Azərbaycanda, həm də Novosibirskdə şagirdlərimə, rus dostlarıma Azərbaycan mədəniyyəti haqqında, tarixi haqqında ətraflı məlumat verim və bundan böyük bir qürur duyuram. Düşərgənin ilk günündə gənclər əyləncəli proqramlar, intellektual oyunlarda iştirak edib, asudə vaxtlarını səmərəli təşkil ediblər. Düşərgəyə Macaristanın paytaxtı Budapeşt şəhərindən qatılıram. Hazırda özüm tələbəyəm, eyni zamanda da Macaristanda Azərbaycanlı gənclər tərəfindən təsis edilmiş Gənclərin İnteqrasiyası və İnkişafı Asosiasiyasının hazırki prezidentiyəm. Düşərgəyə gəlmə motivasiyam ondan ibarət ki, Naxçıvanda heç vaxt olmamışam və bu gözəl diyara gəlmək istəyim məni Naxçıvana gəlmək üçün, düşərgədə iştirak etmək üçün müraciət etməm səbəbim olub. Onu qeyd edim ki, Azərbaycan musiqisinə, tarixinə hər zaman böyük sevgim olub. Uşaqlıqdan fərqli konsertlərdə, festivallarda oxuyaraq həm özümü təkmilləşdirmişəm, həm də bacarıqlarımı bir desək nümayiş etdirmişəm. Azərbaycan musiqisinə, mədəniyyətinə sevgimi ailəmə borçluyam. Çünki uşaqlıq yaşlarımdan Azərbaycan filmləri, Azərbaycan musiqiləri ilə böyümüşəm və sevgim bundan qaynaqlanır.
Qeyd etmək istəyirəm ki, Diasporlar İşçilər Dövlət Komitəsi Gürcüstanda artıq illərdir fəaliyyət göstərir. Gürcüstandakı bilirsiniz ki, 500,000-a yaxın Azərbaycanlı soydaşımız yaşayır. Müxtəlif rayonlarda Bolnisi, Dumanisi, Marneoli və Tbilisi olmaqla müxtəlif qeyri-hökumət təşkilatları mövcuddur. Onların layihələrinə demək olar ki, böyük dəstək verirlər. Orada yaşayan Azərbaycanlıların təhsil və hüquq sahəsində inteqrasiya olunmasında əllərindən gələn edirlər. Müxtəlif dil kursları olmaq şərti ilə, daha sonra hüquqi xidmətlər var, ödənişsiz şəkildə bunlar baş verir. Orada dövlət dilinin öyrənilməsi, yəni Gürcü dili, daha sonra Azərbaycan dilini, Azərbaycan tarixi və Gürcüstan tarixinin birlikdə öyrənilməsi. Bu kimi təhsil sahəsində gördüyü işlər həqiqətən də diasporun son illərdə gördüyü Gürcüstanda ən böyük işlərdən hesab etmək olar. Ümidvaram ki, bu düşərgə bu bir həftə boyunca hər birimiz üçün uğurlu və motivasiya olar. Artıq bir ilk gün olmasına baxmayaraq biz onlarla yeni dostlar tapmışıq müxtəlif ölkələrdən və burada olmağımızdan hər birini çox məmnunuq. Maraqlı və əyləncəli keçən günün sonunda Baybək tam metrajlı bədii filmi nümayiş olunub. Qeyd edək ki, düşərgə hazırda öz işini davam etdirir. Sevgili Mustafa Zadə, Xanım Rüstəmzadə, Cavad Hüseynov, NTV Xəbər.